Xalq bunu danışır. Ölü yerində, diri yerində nə danışırlar? Bu təbii, bunlar ölü yerinə, diri yerlərinə getmirlər, özlərinin layiq olduğu müəyyən yerlərə gedirlər. Amma biz siz bu gün xalqın arasına çıxın görək xalq nələr danışır. Yaxşı, bu belə qalanda, bu cür belə deyək, cəzasız qalanda bu gün gəlib belə olmalı idi. Yaxşı, nə olubdu bizim qaziləri bu gün o günə salırlar? Armaturlarla döyürlər, öldürürlər, qısalarını qırırlar. Ya bunlar ermənilərə qarşı mübarizə aparıbdı. Ermənilər nə vuruşublar? Axı burada nə təxribat olar? Orada bir ev tikirsə, onun böyründə 20 dənə, 30 dənə villa var. Milyonlarla dəyər olan villalar. Qoy yazıqda 7000 bir 4 metr 4-ün 4-ə bir də geri otursun. Yaxşı tikə bilmirsə, hörmətli övlət müəllim, sənin Allah şükür Azərbaycan dövlətindən oğradığın milyardlar var. Bax, xaricdə yığırsan, oğlum 2 milyonluq yarımı saat taxır, 2 milyon yarıma görməkdənə qazını sadəyir, şey, torpa, tikinti yeri vardır. Və yaxud da ki, sənin buzovnadakı sokarın, qarajının müdürü, Nazim müəllimin buzovnada tikdiyi villaları, siz gedin, xaric deyirləm, kanal onu keçsin, çəksin, gətsin, göstərsin. Əgər Hafiz Hacıyev yalan deyirsə, məhkəmə qarşısına durmağa hazır. Yaxşı, siz bunları görə-görə, bu qədər cinayətin içində olu-ola, bu qədər nöqsanlara yol verə-verə, xalqın sərvətlərini talan eləyə, siz Qarabağda vuruşan bizim qeyrətli oğlanlarımızı niyə armaturla döydürürsünüz? Niyə döydürürsünüz? Başçınız açıqlama verirsiniz, utanmırsınız, deyirsiniz ki, bu təxribatdır. Özünüz də maliyyələşdirdiyiniz, seçdirdiyiniz bəzi deputatları örgədirsinizsə, bu təxribatdır. Həmin deputatlar sənin kurasiyandadır. Ad çəkmək istəməm. Həmin deputatı biri mənə deyək ki, ölü yerində, bəs İlham Əliyevdən sonra sənin başın kəsəcək. Rövinə Qabdullayevin kurasiyasında olan deputatdır. Budur, mən bunu demişəm, yuxarı prezident administrasiyasına çatdırmışam ki, budur, bax sizin seçdiyiniz, təyin etdiyiniz deputatların əxlaqı budur. Yaxşı, Rövinə Qabdullayev bu cəmaatı niyə qırdır, tökdürür? Kimə minus gəlir? Kimə nə yoxsan gəlir? Birinci şəxs. Birinci şəxs və Mehriban xanım qazilərdən ötəri nə qədər böyük yardımlar edir? Nə qədər böyük köməkliyə edir? Cənab prezident onlar üçün nə qədər böyük işlər görür? Gördü işlərin üstündən bir xətt çəkirlər. Bir xətt çəkirlər küfürlü şəkildə ki, əşi, prezident bu qədər sizə yardım edib, bu qədər kömək edib, sizi bu qədər çox istəyir. Mehriban xanım sizə bu qədər qucaq açıbdır, ana kimi onlara xidmət edir. Amma Rövlək müəllim görür ki, müəyyən nöqsanların üstü açılır. 10 milyard sokarın borcu var. 2020-ci ildə bunun qaytarılmaq zamanı çatıbdır. Azərbaycan dövlətinin büdcəsində bu qədər pul yoxdur. Bizə yolu qalır. Xaricdən bunu tikdirdiyi villalar, xaricdə aldığı zavodlar, onların oğlunun o kolleksiyası 2 milyon yarımlıq saat kolleksiyaları satıb dövlətin pulu qaytarılmalıdır. Bunu görən nə eləməlidir? Ölkədə qarışıq salmalıdırlar. Ölkədə bəyək dedim, o özünü bugün ana dədə adlandıran qüvvələr, salmalıdır ortaya, məcbur edirlər. Siz inandırım, orada bizim, məsələn, həmin qüvvələrin içində bizim insanlar var. Onları məcbur edirlər ki, siz niyə küsələrə çıxmışsınız? Pul verirlər. Çıxın küsələrə, cəmaata pul paylayın, çıxın küsələrə. Bunların hamısı yoxlama predimentidir. Yoxlansın, bəlkə yalan deyirik, bəlkə şər atırıq. Yəni, biz bir ölkə prezidentimizi qorumaqdan ötəri, bütün variantlara, məsələn, bunlar həbət böyük kitlərdir. Dünənləri mənim açıqlamamdan sonra mənim üzərimə baxıram ki, mənim izlənməm, izləyirlər məni. Gəlirlər bizim partiyanın qabağında, dururlar, boynu yoğun uşaqlardır. Sokarın o şey bura. Mən Rövnək müəllim, sənə uşaq uşaq deyil, mədə qazi macı deyil. Mağazını yığışdır, 20-ci əsr dəyəmirsən sən. Sənin 2005-də seçkilərdə məni çağırdın, xahiş elədin ki, mənə kömək elə. Həmən Hafiz Hacıyevdir. Ağıllı olmaq lazımdır. Get prezidentin əyağının altına yıxıl, onun əyağını yala ki, sən mənə çörək verirsən. Sənin dostlarını da tanıyıram, sənin müdafiə edənləri də tanıyıram. Sənin müdafiə edənlər mənim də dostlarımdır. Amma olmaz belə. Sən birinci şəxsi qorumalıyıq biz. Birinci şəxsin nüfuzunun yuxarı qaldırılmasına çalışmalıyıq biz. Biz müxalifət də olsaq, bu birinci şəxsi Azərbaycan dövlətinin atributudur. Ermənilər də birinci şəxsin üzərinə hücum eləsinlər, daxildəki ermənilər də. Biz buna yol verə bilmərik. İmkan verəmərik ki, mənim qardaşım İlham Əliyevə qarşı bu qədər əxlaqsız, bu hakimiyyətin daxilindəkilər əxlaqsız hərəkətlər eləsin. Bunların pulu var, qazini də öldürə bilərlər, küçədə jurnalisti də öldürə bilərlər. İndi bir gün o jurnalistlərin telefonlarını orada əllərindən alıblar. İndi çağırırlar, hərəsində deyirlər, 2000 manatlıq, sizə gəlin telefon alaq. Özdə raportör azın vasitəsindən. Nə vasitəçilikdir? Birinə deyirlər, sizə pul verək, dillənmə. Birinə deyirlər, falan şey. Bilsən, mənim bunları deməkdən məqsədim nədir? Bilsən, Azərbaycan xalqını bu dərəcədə ələ salmaq olmaz. Xaricdən böyük baskı var. Qərbdən, Avropadan, qonşu dövlətlərdən, Azərbaycana böyük bir baskı var. Yaxşı, ölkə prezidenti bunlarla məşğul olsun, yoxsa ki, bunun yanındakı bu oğrularla mı məşğul olsun? Bugünlərdə mən bir müsahibəm oldu.
Bu kənd təsərrüfat nazirliyində haqqında bir ciddi məsələlər. Mən bilirsiniz ki, orada həyatımın çox hissəsini orada keçirmişəm. Kənd təsərrüfat mütəxəssisiyəm, özüm də biologiya elmindən namizədiyəm. Siz təsəvvür edin, orada mən bu Məlahə xanımın başçı qızını aparıb qoyublar orada böyük bir sektora, böyük bir MMC-yə rəhbər. Yaxşı bu adam yaxşı dezodorant tanıyır, yaxşı pudra tanıyır, yaxşı adekolon fransız, bunları çox alıbdır. Qoy ki, sınavla məşğul olsun. İndi Məlahə xanım axşama tana götürürlər mənə ismarış göndərirlər ki, o telekanala adam göndərirlər ki, həmin Hafsacıyevin dediyiniz qalsın. Hafsacıyevin o dediyi 150-200 min baxış olubdur. Onu oradan çıxartdım. Mən niyə onu deyirəm? Ay hörmətli Məlahə xanım, ay mənim yerim. Bir rayonlarıq. Sənin bacın qızını ora qoymaqla Azərbaycan xalqının, kətçinin və yaxud da ki, Bakıda yaşayan o 250 manat deyirsiniz, çox pul veririk. O yazıq, o belə deyək, kasıbın, o pensioner gedib kartoşkanı, soğanı 2 manata alır. Manat, 2, manat 74 qəpikdir. Mən bugün bura gələndə marketlərin birinə girdim, dedim, baxın, efirə çıxıram, birdən yalan dəvlərim. Bugün pomidorun kilosu 1 manat 74 qəpikdir. Mərhəm, mən bunu deyirəm. Sənin oraya qoydurdun bu bacın qızı bunu başını çıxıb axı. Yaxşı, nazirimizin başı çıxıb heç bir şeydən, bu heç bildik. Yaxşı, indi xarici dil bilmək hələ o demək deyil. Xarici dil bilən bizdən çoxlardır, çoxları var. Bu heç, da indi bunu müdafiə edənlər də indi bizi bugün qınayır ki, sən ya onun adını çək. O da mənim yerimdir. Qardaş, yerdən söhbət getmir. Dövlətdən söhbət gedir. Onların elementar bir hərəkəti dövlət başçısını. Deyirlər ki, pomidor bahalanıb, dövlət başçısı hara baxır? Ya sən bunu izah eləyəndə ki, dövlət başçısı yazın, eləsin ki, kənd təsərrüfat naziri keçi ilə quzul tanımır. Və yaxud da ki, Məlahə xanımın bacısı qızı orada ancaq yaxşı duxiləri qəbul etməyi bacarır, bu kənd təsərrüfatını bacarmır. Hə, nə var işlə, Məlahə xanım, mənə ismarış göndərsin, hə, mən öldürdürə işlərə, mən zor duyam, silqovun başını kəsənlər imiş. Sən nə var işlə, sən kəndini mən tanımıram. Onu gözünüzü yığışdırırsınız, bu prezidentə bu qədər xəyanət edirsiniz. Sənin çıxan deputatın da belədir, sənin hakimiyyətdə olanların da belədir. Bu günlərdə məşhur bir ailənin qardaşı nələr danışdı? Amma hökumətdən, millətdən pul alıblar. Hamınız eləsiniz, hamınız moment gözləyirsiniz. Məsələn, siz təsəvvür edin, görün kənd təsərrüfat nazirində kimlər cəmləşibdi? Eldar Mahmudov. Eldar Mahmudovun bugün bilirsiniz ki, Azərbaycan dövlətinin başçısının əleyhinə nələr məsələlər, məlumatlar gedir. Londonda paket verəndə gələ şəkilini çəkdirək, verdirək. İndi kimlərdir orada? Eldar Mahmudovun ən yaxın adamları. Ən yaxın adamları. Kimdir? Adəm İsmailov. Yaxşı, bunu niyə qoyursunuz? Yaxşı danos göndərsin onlara, pul göndər. Sizin inandırın, paçka ilə pullar gedir Avropadan, Azərbaycan dövlətinin başçısına şüayən insanlara. Onun dəbdəbəli həyatı barədə mediada da şəkilləri hətta dərc olunmuşdu, həmin Adəm İsmailov. Bəli, bəli. Bu adamın kənd təsərrüfat nazirində nə işi var? Bu adam, deməli, Green Park'da sədridir. Kənd təsərrüfat naziri, Green, ay hörmətli nazir, bir başını ayır, o qızların əhatəsindən ayır. Ayıl, o az adam bir adamın 9 milyar, 2 milyar da sən 20-sini aparıb ev almaqla döyür. Dədən də mənə ismarış göndərir, lazım deyil. Nə qədər mən demişəm, canımda can var, mən qardaşım İlham Əliyevin müdafiə edəcəm. Mənə söylürlər, təhqir edirlər, eybi yoxdur, eybi yoxdur. Mən qardaşımı tək qoymayacağım. Bunların da bir məqsədi var ki, mən qardaşımı təfruxam. Mən necə dözə bilərəm ki, qardaşımı tənqid edənin oğlu böyük bir nazirlikdə idarə rəisi, şöbəm döyür. Mən necə qəbul edə bilərəm ki, prezidentin xaricdən ailəsinin özünün ünvanına dosya verən, orada Londonda maliyyələşdirən, böyür-böyür edilərik. Kimseyi görmedim ben, senden daha güzel. Kimseyi tanımadım ben, senden daha özel. Kimselere de bakmadım, aklımdan geçer. Kimseyi tanımadım ben, senden daha güzel. Senden daha güzel.